Keçin həftə məşhurların doğulduğu yerləri nəzərinizə çatdıran Super Kimdir? Bu dəfə də çox maraqlı bir araşdırma ilə sizləri təəccübləndirəcək. Deyilənə görə ekran insanları olduğundan fərqli göstərir. Çoxlarını efirdən görüb, amma əslində boylarının nə qədər olduğunu bilmədiyiniz ulduzların boyunun nə qədər olması maraqlıdır. Elə isə təəccüblənməyə hazır olun. Keçən buraxılışımızda sizlərə səhnəmizin ulduzlarının anadan olduqları şəhərləri nəzərinizə çatdırmışdıq. Ümid edirik ki, zövqlə izlədiniz. Bu buraxılışımızda isə şov biznes nümayəndələrinin etdikləri, yaradıcılığı ilə yox, onların boy ölçüləri ilə fərqləndirəcəyik. Kimlər səhnədə nə qədər yüksəkdə durur? Kimlər aşağıdan yuxarı? Kimlər yuxarıdan aşağı baxır? Birlikdə öyrənək. Məşhur kişilər arasında ardıcılığı belə sıraladıq. Səsi ilə könüllərə toxunan müğənnimiz Eyyub Yaqubov 192 cm boyu ilə ən uca boylu ulduzlarımızdandır. Maşallah deyib keçək digər tanınmışlara. Daha sonra meyxana ustaları Namiq Məna və Namiq Qaraçuxurlu adaşlarının təkcə adları deyil, həm də boyları eyniymiş. 187 cm. Səninlə görüşəndə ah necə sərbəst oluram, bəlkə də anlamıram, özüm-özümə dəst oluram. Ekranların sevimli yumor ustası Elməddin Cəfərov 180, Rəhim Rəhimli 176. Başım ağrıyor, başım ağrıyor, başım ağrıyor, ağrıyor, ağrıyor. Romantik mahnıları ilə seçilən Ədalət Şükürov 169. Sənin dikiminsən, bir görüm kiminsən, bir zaman mənim idin və şimdi kiminsən. Şov biznesimizin ən bəstə boyları isə 164 cm boyu ilə Elariz Məmmədoğlu və 155 cm boyu ilə xalq artistimiz Faiq Ağayev səhnəmizin ən bəstə boy ulduzlarıdır. Sevginə bəstdir, bu bir həvəsdir, oynadıq gülüm bəstdir. İndi isə keçək zərif cinsin nümayəndələri qadın sənətçilərimizə. Araşdırmalarımıza görə səhnəmizin ən uca boylu qadın sənətçimiz boyu ilə İlhamə Qasımovadır. Gözəlliyi ilə, səsi ilə illərdir səhnəmizdə boy göstərən Nasbəri Dostaliyeva səhnəmizdə ikinci sıradadır. Getdi sonra xalq artistimiz Aygün Kazımova boyu 168 cm. Təkcə səni, ürəyimdə təkcə sənsən, təkcə səni, sevmək üçün yaşayıram təkcə səni. Türkiyə şov biznesi adından tez-tez söz etdirən Brilliant Dadaşovanın boyu 164 cm'dir. Kaldı akıl, hep sende kaldı, ayrılık kime yaradı, yaralı yürek. Ən bəstə boy xanım sənətçimizə, gəldiyidə isə 154 cm boyu ilə Manana və 150 cm boyu ilə Aygün bəylərdir. Tut ağacım, tut ağacım, aman yerim, cuman yerim. Super Kimdir'in bu dəfəki araşdırması da bu qədər. Show biznesin nəbzini tutmaq istəyirsinizsə, Super Kimdir'i izləməkdə davam edin.